Selamlar, saygılar bütün Türk dünyasına. Otaylı butaylı soydaşlarımız, kardeşlerimiz Azerbaycanlılara selamlar. Turan dünyasına selamlar, şehitlerimize selamlar, gazilerimize. Bugün biz bir 44 gün müharibə şehidimizin evindeyiz. Burada biz şehidimize güzel, maraqlı sözler olacaktı, maraqlı hadiseler olubdu, neler yaşanıbdı ve hangi istiqamətdə şehidi olub ona göre söhbət edəcək. Şehidimiz Əhməd Ölsənan Qalasanoğlu 44 gün müharibədə bu uca zirviyə çatıbdı. Biz indi burada bir polkovnikimiz var, həm qazıdılar, həm polkovnikdilər. Bunlarla polkovnik Kazımov Zaur, özür dilerim. Onlarla bu günlərə görə, şəhidimizə görə bir söhbətimiz olacaqdı. Özel ve güzel söhbətler şəhidimizə görə nə vardı, buyurun. Söz sizlərdir. Üçüncü Allah canım şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Ben de o dövüşlere 27 sentyabr 2020'de Cənab Ali Başkomandanın göstərişinə qatıldım. Ve orada Allah rahmet eylesin, Əhməd Ölsənanla tanış olduk ve tanıştığımız da çok uzun yetmedi, uzun sürmedi. Kısa bir müddətdə gözümüzün önünde mənfi düşmənin qalan qənimətlərin çıxardarkən əziz qardaşımız Sənan gözümüz önündə şəhid oldu. Allah rəhmət eləsin, Allah anasına, qardaşına səbir versin. Bu ailənin üç övladı, üçü də hərbiçi olur. Yəni o ana üç hərbiçi büyüdü. Bizim torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib, Mavir Əhmədov və Kənan qardaşımız Naxçıvanda xidmət edib uzun müddət. Sənan ancaq döyüş bölgələrində olub, ön cəbhələrdə olub. Biz bu döyüşləri qazanma səbəbimiz o şəhidlərdir. Bütün xalqımız onlara borçluyuq, onların ailəsinə borçluyuq. Mən belə çox danışa bilmirəm, özür hesab edeyim, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun, bir də biz bu günlərdə, yaxın bu günlərdə seçki günlərini geçirdik. Özür dilərsiniz ki, Ali Başkomandanımız yenə bu yerlər bu uca zirvə, hər zaman ki, belə prezidentimiz olubdur. Daimə demək olar ki, zəfərli prezidentimiz olubdur. Bu günlərə görə nə söhbətimiz var? Bizim Cənab Ali Başkomandan olmasaydı, Azərbaycan olmayacaq. Azərbaycan altında bir dövlət, bir hökumət qalmayacaq. Yəni, Cənab Ali Başkomandan, Müzəffər Ordunun Ali Başkomandanı, İlham Əliyev var, Azərbaycan var, yoxdursa da Azərbaycan yoxdur. Biz sonuna qədər, 49 yaşım var mənim. Bugünkü günü mənə əmr versə, həmən dəqiqədə mən o əmrlərlə ölümə getməyə hazırım. Çünki o kişi atası Azərbaycanın təməlini qoydu və vəsiyyətini də oğlu yerinə yetirir. Yetirə-yetirə də gedir. Çox sağ olun özəl söhbətləriniz üçün. Burada şəhidimizin qardaşı, burada bir mayordurlar şəhidimizin qardaşı. Adınız Kəyan müəllim oldu. Şəhidimizin qardaşı ilə söhbət eləyəcək. Çünki şəhid qardaş demək olar ki, şəhid olmadan öncə də çox maraqlı bir xatirələr ola bilər sizdə. Şəhidimizə görə o günlər ki, yaşayırdılar. Bir də şəhid olan günlər, demək söhbəti çox çətindir, çox çətin anlardır, çox çətin hallardır yaşamışsınız. O günlərə görə də bir söhbətiniz olsun. Söz sizdədir, buyurun. Saxlarım mənə. Sağ olun, müəllim. Var olun. Hər birinizə can sağlığı arzulayıram. Gəldiyiniz üçün ayaqlarınız var olsun, minnətdarım. Allah cəmi şəhidlərimizə rəhmət etsin, ruhları şad olsun. Mən öncə vurğulayım ki, həm 2-ci Qarabağ müharibəsi veteranı iştirakçı, həm də şəhid qardaşıyam. Yəni, bu günlərim o şəhid qardaşı olmaq, deyərəm ki, belə həm bizim üçün sevinc hissidir, həm qürur hissidir, həm də ki, kədərli hissidir ki, o bizim canımızdan bir can idi, can parçası idi, ayrıldı bizdən.
Amma bir yana baxanda da mən şəxsən qürur hissi ilə fəxr edirəm ki, şəhid qardaşıyam. Yəni şəhidlik zirvəsi uca bir zirvədir, uca bir məqamdır. Hər bir şəxs, hər bir vətəndaş o zirvəyə çata bilməz. Yanımda qazi qardaşlarım da var, veteran qardaşlarım da var, özüm qarşı. Yəni biz də istəyərdik, daha doğrusu komandir heyəti olan şəxs istəmir şəhid olsun. Çünki onun tabiəsində olan şəxsiyyət hələ bir ailədir. İstəmişik ki, öldürək, ölməyək. Amma şəhidlik zirvəsində Allahın ən uca zirvəsindən biridir ki, peyğəmbərlərimiz sırasında duran insanlar da olar. Onlara qismət oldu. Allah yerlərin cənnət etsin. Bütün cəmi şəhidlərimizin, şəhidimizin təzəsi, köhnəsi yoxdur. 92-ci illərdə bugünkü illərlə müqayisədə demək olar ki, deyə bilərəm ki, o vaxtki illərin həqiqətən də şəhidlik zirvəsindən çatan qardaşlarımızın həyatı çox acınacaqlı idi. Yəni ki, mən uzaq görən siyasətimdən belə başa düşürəm ki, əsasən müharibənin əsas prinsiplərindən biri, müharibənin özəlliyi, amili, məqsədə amalı təminatdır. Yəni, bugünkü gündə bizim 44 günlük müharibə ilə keçmiş 92, 93, 94-cü illəri nəzərə salanda, orta məxrəcə gələndə görürsən ki, həqiqətən də ordu vahid bir komandanlığın altında formalaşmamışdı. Amma bugünkü gündə... Bir dəqiqə saxlayın. Bir dəqiqə olur, bir dəqiqə saxlayın, bir dəqiqə saxlayın. Bir dəqiqə o gətirmənə bu. Demək istəyirəm ki, yəni Allah cəmi şəhidlərimizə rəhmət etsin. Birinci Qarabağ müharibəsi ilə ikinci Qarabağ müharibəsinin müqayisəsi ondan ibarətdir ki, əsas müharibənin prinsiplərindən olan təminatdır ki, təminat cəhətdən biz bugünkü gündə vahid komandanlıq altında birləşərək müzəffər ordunun qalib komandanı Əbədi Yaşar, mən ona Əbədi Yaşar deyərdim, daima qəlblərimizdə sevilən deyərdim, seviləcək də Azərbaycanın keçmişi, bugünü, gələcəyidir. Tarix ona görə təkrar olur ki, xəbərsiz olmuşuq tariximizdə. Amma bugünkü gündə bizim nəinki Azərbaycan xalqına, vətənimizə, dünyaya siyasi, həm humanist, həm uzaq görən siyasəti ilə dünyaya hegemonluq edən cənab Ali Başkomandanlığımızın komandamızın bir yumruğu altında vahid komandanlıq, xalq, ordu və komandanlıq birləşərək vahidlik altında biz işğaldan azad olmuş torpaqlarımızı işğaldan azad etdik. Hal-hazırki vəziyyətdə, durumda və qazi qardaşlarımız var, veteranlarımız var ki, onların əziyyətini yerdə qoymadıq. Yəni, hansı ki, şəhidlərimizin 92, 93, 94-cü il şəhidlərimizin qanını yerdə qoymadıq. Öz igidliyimizlə, şücaətimizlə bunu biz hər dünyaya 44 günlük müharibə elə belə hər bir insana Azərbaycan vətəndaşı olmur. İrisindən, irqindən olmayaraq bütün dünyaya çatdırdıq. 44 günlük müharibə nə deməkdir? Və qısacası olaraq şəhidlərimiz haqqında danışmaq hər bir vətəndaşın vəzifə borcu, səlahiyyətindən vəzifəsindən asılı olmayaraq, qürur hissi ilə vəzifə borcu ki, onlar haqqında nəinki dastanlar, nəinki əsərlər, poemalar, belə kinoların da qəhrəmanlıq obrazında, kinoların da çəkilməsi demək olar, geniş miqyaslı insan onu göz önünə alıb gətirib danışa bilər. Amma bugünkü gündə mən bizim buradan yığılmağımızın məqsədi şəhid Sənan Əhmədovun cənnətdəki ad günü münasibəti ilə bizim bu tədbir yerinə yetirilir. Mən öz qardaşımdan bunu deyə bilərəm. Daha doğrusu mən qardaşımın yanında döyüş vaxtı ayrı-ayrı bölmələrdə olsa da, onun komandirlərinin, rəislərinin, onun igidliyindən, şücaətindən mən ancaq danışa bilərəm ki, vurğuladılar. Zahir müəllim də həmin döyüşün səbəbkarlarına və yaxud da o döyüşü müşahidə edən Sənanın igidliyindən, obrazından danışdı və Zahir müəllim kimi başqa onunla bir yerdə, bir bölmədə olan rəislərin, komandirlərin çıxışları məni qardaşıma həqiqətən də çox heyran edici bir
döyüş yolunda şücaət igidlik göstərmiş qəhrəman obrazını göz qabağıma gətirdim. Mən onunla əlaqə saxlayırdım ta ki ayın 11-i, oktyabrın 11-i şəhidlik zirvəsinə uzalmayana qədər ayın 9-u onunla kimi xəbərləşirdi, yəni telefon vasitəsilə. İnanın, mən ondan vəzifə və səlahiyyət sizə də böyük olsam belə, o mən ona ürək-dirək verməmişdən qabaq, o mənə ürək-dirək verirdi ki, qardaş, narahat olma, inşallah biz Şuşaya qədər gedəcəyik, Şuşada İsa bulağında, İsa bulağının suyunu içib, orada şəkil çəkdirəcəyik, bu obrazlara kimi danışırdı. Dəfələrlə mənim anamla əlaqə saxlayırdı, anam qardaşımı daimə soruşurdu, qardaşın haradadır, qardaşından xəbərim varmı, necədir, anam elə bilirdi ki, o mənim yanımdadır. Amma mən ona, anama həmişə təsəlli verirəm ki, narahat olma, inşallah ana, vətən ana deməkdir. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Sözü deyirdim, ana elə belə insanlara, şəxslərə şamil olunmur. Biz inşallah, ana, sənin timsalında bütün analarımızın, bazılarımızın qeyrətini çəkərək, onu qoruyaraq, alnımızda olan yazını götürərək, biz sağ-salamat gələcəyi sənin yanına. Əfsuslar olsun ki, qardaşımın, Allah cəmi şəhidlərimizə qardaşımdan deyir, hamısına rəhmət eləsin, o zirviyə ucaldı. Mən yenə hər birinizə ayrı-ayrılıqda Allahımızdan can sağlığı arzulayıram. Var olun, çox sağ olun və fürsətdən istifadə edib, bugünkü gün əlində silah tutub, mətanətlə hal-hazırki vəziyyətdə, hal-hazırki durumda səngərimizdə duran əskər balalarımız var, onların komandirləri var. Əynində forma geyinib Azərbaycan Respublikasının atributunu daşıyan insanlar, şəxslərimiz var ki, mən onlara Allahımızdan can sağlığı arzu edirəm. Allah Taaladan arzum odur ki, bütün həyat boyu, həyat tərzi boyu başımızın üstündən qara buludlar çəkilsin. Heç bir anaya, heç bir ailəyə bu mənəvi cəhətdən heç birinə udar gəlməsin. Hamınıza can sağlığı arzu edirəm, xalqıma can sağlığı. Allah ordumuzu, dövlətimizi və dövlət başçımızı qorusun. Çox sağ olun, minnətdarım. Çox sağ olun, özəl və gözəl söhbətləri üçün təşəkkür edirəm. Yenə salamlar. Biz burada, Salih komutanımız buradadır. Hər zaman şəhid ailələrin qayğısında, hər zaman demək olar şəhidlərin tədbirində. Onların hər zaman, hər nəyində biz Salih müəllimi demək olar yaxından görmüşük, ziyarət edəmişik. Bugün də burada şəhidin evindəyik. Bugün də bu şəhidimizə görə bir söhbətləriniz olacaqdır ki, sözü buraxırıq sizə ki, özəl və gözəl söhbətlərinizi şəhidimizə görə. Bir də bugün nə bilirsiniz ki, seçki günlərin keçirdik, o günlərə görə bir söhbətsiz olsa buyurun. Salam olsun şəhidlərə, salam olsun şəhid ailələrinə, şəhid valideynlərinə, yaxınlarına. Özümüzü təqdim edək. Azərbaycan Respublikası Şəhid Ailələri Əlləri və Mühafizə Veteranları Müdafiəsi İctimai Birliyinin Aktoran Rayon Təşkilatının sədri, Hərçi Vətən Muharibə Keçirəsi Qazi Hacı Salih. Mən ilk öncə öz adımdan, qazilərimiz adından, İctimai Birliyimizin bütün üzvləri adından, İctimai Birliyimizin Respublika üzrə sədri olan Tahir Məmmədovun adından şəhid anamıza səbir diləyirik, ailəsinə səbir diləyirik. Sənən qardaşımızın yer cənnət olsun, ruhu şad olsun, məqam uca olsun, hər bir şəhidlərimiz kimi. Biz şəhidlərimiz haqqında nə deyə bilərik? Onlar şəhid olana qədər biz onların heç birini tanımırdıq. Amma qısa müddətdə onların göstərdiyi şücaət onlar bütün vətənə, bütün necə deyirlər, Türk dünyasına tanıtdı. Hal-hazırda siz dediyiniz kimi, yəni elə bir dönəmdən keçirik ki, bu müharibə vaxtı xalq, ordu və dövlət birliyi yarandı və bu birlik, birlikdən əmələ gəlir, dəmir yumruğu düşmənin başına əzdi. Bu, Ali Başkomandanın o göstərdiyi, necə deyirlər, dünya arenasında o üzərinə gələn bütün dövlət rəhbərləri ilə, necə deyirlər, onların nümayəndələri ilə necə ki baş-başa gəldi, biz də düşmənlə ilə, yəni Ali Başkomandanı qüvvə alıb, düşmənlə ilə baş-başa gəldi və onları məğlub etdi. Bu Ali Başkomandanın xalq üzərində olan bir, necə deyirlər, rəhbərlik naminə oldu. Hal-hazırda hamımız bildiyimiz kimi, fevral 7-sində, tüm Azərbaycanda, prezident seçkiləri keçirildi ilk dəfə olaraq, Azərbaycan tarixində ilk dəfə olaraq bütün Azərbaycanda seçkilər keçirildi və xalq öz sözünü dedi. Necə ki, Ali Başkomandan bu neçə ildə rəhbərlik etdiyi vaxtı xalqın üzərindəki nüfuzunu saxladı və öz sözünü demişdi müharibə vaxtı. İndi də bu seçkilə xalq öz sözünü dedi və öz seçkisini, necə deyirlər, rəhbərini, Ali Başkomandanını
gördüğü yerde de görmək istədi. Hal-hazırda biz de bir burada iştirak edilen her birimiz Ayrıba Komandanı yeni bu seçkilər münasibətiyle təbrik edir. Ona uzun ömür, can sağlığı arzulayırıq. Bir dənə də onu deyim ki, biz şəhidlərimiz, bizim necə ki dövlətimiz, Azərbaycan dövləti 7 iqlimdən ibarət olduğu və çox təbii sərvətlərə nail olduğu halda bizim bu şəhidlərimiz də bu millətin bir təbii sərvəti olaraq var, olub yaşayacaqlar. Bu milli sərvətimizə heç kim dil uzada bilməz, əl uzada bilməz. Nə xain, nə söldən, nə içərdə. Mümkün də deyil. Çünki bu şəhidlərimizin, bu milli sərvətimizin, xalqın milli sərvətini Ali Baş Komandan və xalq qoruyur. Var olsun Azərbaycan xalqımız, var olsun Azərbaycan dövlətimiz, var olsun şəhid ailələrimiz. Allah onları var eləsin. Çünki onlar ki, belə oğullar böyüdüb bu vətənə verməsəydi, bu qələbə də bizə çox şüman şey, bu qələbəni də biz qazana bilməzdik. Biz ilk öncə onların valideynlərinə və özlərinə minnətdarıq. Çox sağ olun, özəl və gözəl söhbətləriniz üçün şəhidim görür. Burada bizim Habil məhzun da vardı. Biz hər zaman onları da şəhidlərin tədbirində, şəhidlərin demək olar evlərində, hər yerdə ziyarət edirik. Habil müəllim, sizin sözünüz nədir? Bir də bugün bilirsiniz, yenə bu söhbəti mən təkrar edirəm ki, seçki günlərin getirir. Bugünə görə nə söhbətiniz olsa buyurun, söz sizdədir. Allah sənin qardaşımıza rəhmət eləsin, Allah o dünyasını versin, cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirəm sizdən. Bir qazi qardaşımız da vardı, mən burada onlarla da bir söhbətimiz olacaq, bugün şəhid evindeyiz. Onlar da özlərin təqdim eləsinlər, ondan sonra bir şəhidimizə görünən söhbətləri olsa buyursunlar. Söz sizlərdir, buyurun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanı cənnəti olsun. Mən müharibə veteraniyəm. 2016-cı ilin aprelində də dəyişmişəm, 2020-ci ildə 44 günlükdə də. Yəni, şəhidlərimizə, öz yaxınlarımdan da şəhid olan, dostlarımdan da, tanışlarımdan da, yəni, çalışdığım qədərdə bütün şəhid ailələrinin yanında olmaq istəyirəm. Yəni, əlimdən nə gəlirsə, olarsın eləməyə hazırım. Sağ olun, çox sağ olun. Çox sağ olun, özəl və gözəl söhbətləri üçün təşəkkür edirəm sizdən də, sağ olun. Səlamlar, saygılar. Şəhidimizin anası buradadır. Demək olar ki, anamızın şəhidimizdən çoxlu xatirələri, maraqlı xatirələri ola bilər. Yəni, demək olar, bu evin hər köşəsində ananın hər şəkildə bir xatirəsi ola bilər. Bir şəhidimizə görə ana, özəl və gözəl söhbətləriniz bilir de, maraqlı xatirəsi olsa, ona görə nə söhbətiniz ola bilər? Söz sizlərlə zətən, buyurun. Çox sağ olun, Allah can sağlığı versin hamıza. Günlərim sən anan, anım günüdür. Ona görə hamımız bizi göyük, bir yerə yığışmışıq. Məkanı cənnət olsun bugünkü gündə. Cəm şəhidlərimizin hamısının, qazilərimizə can sağlığı versin. Sənan haqqında mən çox danışa bilərəm ki, sənanın uşaqlığı, orta məktəbi, hərbinin həvəskarı, idmana həvəskar bir uşaq olur. Mehri var, qayğıkeş, vətənpərvər. Çox sakit uşaq olub. Həm zarafatçıl, həm böyüklə böyük, kiçiklə kiçik, hamısını öz yerin bilən bir uşaq olub. Ancaq arzusu olub ki, anam, mən iki qardaşım hərbisəm, mən də gedib hərbisi olacaq. Düzdür, mənim öz yolum olub, ancaq öz gölümlə gedib. Şükür Allaha ki, Sənanın üç dənə arxada balası var. O deməsən, bəlkə də Sənanın ruhu inciyər. Allah sizə can saxlığı versin. Nə deyə bilərəm ola? Çox danışa bilmirəm. Sənan haqqında bu bayaq dedim, necə qəhrəman olmağını, necə döyüşən olmağını, necə vətənpərvər olmağını. Ayın onu mən onu danışdım Sənanla, dedim Sənan, evin balacasısan. Sən məni fikirləşdirir, yox ana. Mən vətəni, öncə vətən, Şuşa, sonra ana. Elə də oldu. Sonra ana. Allah cəm şəhidlərimizin məkanını cənnət eləsin. Şəhid analarına, şəhid atalarına. Allah sana can sağlığı versin, səbir versin. Qazilərimizə Allah can sağlığı versin. Xəstələrimizə Allahın rəhmi keçsin. Ali Qaf başkomandamızə var olsun ki, Allah da Allah salamat eləsin. Çox sağ olun, ona gözəl söhbətləriniz. Allah şəhidimizə rəhmət eləsin, sizlərə səbir versin. Bizim hər zaman burada Sima xanım demək olar ki, şəhid tədbirlərində, dövlət tədbirlərində, yəni hər zaman Sima xanımı da biz ziyarət edəmişik. Yəni şəhidlərin evində, həmişə şəhidlərin qayğısında olublar, onları çox maraqlanıblar. Bugün də bu şəhidimizin evindədirlər. İnşallah bu şəhidimizə görə nə söhbətləriniz olsa sözü buraxırıq sizə. Siz nə söhbətiniz var, buyurun. Mən birinci Qarabağ müharibəsi iştirakçısı
eyni zamanda da Azərbaycan Respublikası Şəhid Ailələrinə Qayğı Cəmiyyətinin Abşeron rayon üzrə şöbənin sədriyəm. Biz təşkilat olaraq bir qrup şəhid ailələri və qazilərlə 44 günlük müharibənin iştirakçısı, eyni zamanda qəhrəmancasına şəhid olan Əhmədov Sənanın cənnətdəki mövcud günü münasibəti ilə ailəsində qonağıq. Biz təşkilat olaraq özümüzə borc bildik ki, ailənin yanında mənəvi dəstək olaraq, yanında olaq. Bizim bu mənəvi borcumuzdur. Yəni, nə qədər etsək də biz onların etdiyi qəhrəmanlıq qarşısında yəni borcluyuq da azdır. Yəni, biz ömrümüz boyu onlara borcluyuq. Mən Əzəd bacını hədsiz dərəcədə çox istəyirəm. Bacardığım qədər də çalışan, həmişə yanında mənəvi dəstək olun və onun bu deyilə, qəhrəman ana kimi qarşısında baş əyirəm ki, onun şəhid oğlu ilə bərabər bir oğlu da müharibə iştirakçısıymış, qazi də artıq. Allah ona ömür versin, çox qardaşına cənnətdəki məkanı nəcə eləsin. Təşkilat olaraq Əzəd anaya bir hədiyəmiz də var. İstəyərdim ki, onu təqdim edək. Təşkilatımızın adından da bir qrup şəhid ailələrindən və qazilər adından da. İsa da ana dursun, ayağı tutarızdan. Anadan söhbətinizdə çox buyurun. Çox sağ olsunlar, vatanların sağ eləsin ki, bu tədbirimizi bunlar başa düşməklə, anın günü bu cür təbrik eləməklərdən görə çox sağ olsunlar, Allah razı olsun. Çox sağ olun, söhbətiniz. Bir söhbətiniz olsa, siz yenə bir söhbətiniz vardı, buyurun. Yox, artıq hiçbir sözüm yoxdur, suallarınız varsa deyərəm. Allah səbir versin ailəyə. Sağ olun, çox sağ olun, təşəkkür edirəm, sağ olun. Aha. Salamlar, saygılar. Yenə biz bir şəhid anamız buradadır, şəhidimizin anası buradadır, şəhid Orucov Ceyhun Füzulu'da şəhid olubdur. Demək olar Şamaxı şəhididir, Şamaxı şəhid olur. Biz bu şəhidimizin evində olmuşuq, özəl günlər, yəni hər ay demək olar ki, bizim bu şəhidimiz anasıcıl, atasıcıl hər ay ehsan verirlər ona, yəni hər ay evlərində ehsan vardır. Biz çox zaman elə bu ehsanlarında olmuşuq və şəhidimizin muzeyindən də ziyarət edəmişik. Bu günlərində şəhid anası bizim şəhid Sənanın evindədir. Ana, nə sözünüz vardı bu şəhidimizə görə buyurun? Mən də, siz dediniz, mən də şəhid Ceyhun Orucovun anasıyam. Gizir BT komandiridir. Allah cəm şəhidlərinizin məqamını da yerin cənnət eləsin. Ana, Allah sizə səbir versin. Çox sağ olun. Ana, Sənan balamızın da dəyişməyən acilini təbrik edirəm. Yeri cənnət olsun. Allah ailəsinə səbir versin. Allah sizləri var eləsin. Allah ordumuzu qorusun. Qazilərimizə can sağlığı versin. Prezidentimizi də təbrik edirəm ki, şükür ki, yenə bizim prezidentimiz oldu. Nə deyə bilərəm? Ama şəhid analarına, şəhid atalarına səbir versin ki, onlar qəhrəman yetişdirilmək. Sağ olun, Allah şükür. Çox sağ olun, ana gözəl söhbətlər olsun. Hər zaman vurgulamışıq, şəhidlər ölməz, vətən bölünməz. Çox sağ olun. Bir üzr istəyirəm, mən bir qardaşımın haqqında qeyd eləmədim. Mübariz mənim həm 92-ci ildə döyüşlərdə onunla birlikdə iştirak eləmişik, bir yerdə xidmət eləmişik. Bu işlərdə, yəni təşkilatı işlərdə qardaşım həm mənəvi, həm maddi, hər cür dəstəyimiz və dayağımız olur. Buna görə ona təşkilatımızın adından minnətdarlığımızı bildirirəm, təşəkkürümüzü bildirirəm, var olsun, sağ olsun ki, hər dəfə şəhid ailələrinin, qazilərin yanındadır, onlara dəstəkdir. Buna görə ona hamının adından öz minnətdarlığımı bildirirəm, var olsun qardaşım. Çox sağ olun. Salamlar, saygılar. Biz yenə bir veteran, demək olar qazımızın buradayıq. Biz Tarix xanım hər zaman şəhidlərin evində və onların qayğısında olubdur və hər zaman onları ziyarət edibdir. Bu gün də burada şəhidimizin evindədirlər. Bu şəhidimizə görə nə söhbətimiz var? Söz sizdədir, buyurun. Mən birinci şəhid ailələrin salamlayıram. Hamısına, balalarına, balalarımıza Allah rəhmət eləsin deyirəm. Özüm də şəhid bilisiyəm. 93-cü ilin qazisiyam, müharibə veteranıyam, həm də 25 il xidmət edəmiş hərbiçiyam. Yəqin ki, 25 il xidmət eləmiş hərbiçi çox şeylər görür həyatda.
Qazilərimizə Allah can sağlığı versin. Prezidentimizə Allah can sağlığı versin. Təbrik edirəm prezidentimizə də seçilməyə münasibəti ilə. Allah can sağlığı versin. Bütün qalan torpaqlarımızı da alaq. Zəngəzuru da birləşdirək. Bütün torpaqlarımız birləşsin. Bütün toprak diyen de Güney Azerbaycan'da onun içinde olur. Elbette, elbette. Onsuz olmaz. Güney Azerbaycan, bütün bir Azerbaycan birleşsin. Bütün bir Azerbaycan olsun. Rahat nefes alaq. Düşmənlerden xilas olaq. Bizi gözü götürmeyen düşmənlerimiz çoxdur. Onlardan biraz rahat olaq. Rahat nefes alaq. Gənclərimizi Allah korusun. Gənclərimiz bizim ürəyimizdir, gələcəyimizdir. Gənclərlə onların her birinin şəhid olması, hər bir ananın ürəyinin parçalanması deməkdir. Heç bir ana istəməz ki, evladına nəsə olsun. Ancaq analarımız sağ olsun, qəhrəman anadılar, qəhrəmandılar. Hər bir ana torpaq üçün yaradıb evladı. Əgər biz, bugün bizim şəhidimiz olmasa, bizim torpaqlarımız olmaz. Biz olmarıq, ana bacılar olmaz. Allah cəm şəhidlərimizə rəhmət eləsin, bizim sənanımıza da rəhmət eləsin, bütün analarımıza da can sağlığı versin, əllərinə öpürəm şəhidlərimizə, qazilərimizə can sağlığı versin, bu Sima xanıma da bu təşkilatı yaradanlara da can sağlığı versin, ələ xüsus Mənsur, sənə Allah can sağlığı çok versin, sağ ol, sən bizim bütün məclislərdə, bütün tədbirlərdə iştirak edirsən, Allah sənin ömrü uzun eləsin. Çox sağ ol ki, bu şəhidləri diqqətdə saxlayırsan, canlı yayında tanıdırsan, sənə də minnətdarıq. Çox sağ olun, özəl və gözəl söhbətlərdə sözü verdik. Yenə bizim təşkilatın sədrinə, Sima xanıma bir özəl söhbəti vardı, onu da buyursunlar. Buyurun, söz sizlərdir. Mən də öz növbəmdə, yenə növbədə, cənab seçkilərdə qalib gələn Ali Başkomandanımızı yenidən prezident seçilməsi münasibətdə xalqımızı təbrik edirəm. Artıq sevinirik ki, bir neçə il prezident olacaqsa həmin müddətdə yenə həyatımız, yəni əminəm, həyatımız etibarlı əllərdədir, əminəmanlıq olacaq inşallah. Ondan da əlavə bütün tədbir, şəhid tədbirlərində, şəhidlərin əbədiləşdirilməsində, yəni misilsiz rolu olan, yəni usanmadan, yorulmadan əzzət çəkən, hər bir şəhid ailəsinin yanında təmənnasız olan sizlərə minnətdarım. Çox sağ olun, çox əzzət çəkirsiniz, həqiqətən. Allah sizləri var eləsin, sizlərə təşəkkür edirik. Yorulmayasınız. Yəni bu sababı Allah sizin çiğnlərinizə yazsın, xeyir, sabab kimi. Allah sizi var eləsin. Təşəkkür edirəm sizlərə. Mansur bəy sizə. Çox sağ olun. Ümrə xanım sizə təşəkkür edirəm, var olasınız. Allah sizi qorusun. Çox sağ olun özəl və gözəl söhbətlərim üçün. Mən hər zaman demək olar ki, bu sözü vurgulamışam. Hər zaman ürəyiniz darıxanda şəhidlərin məzarı üstə gedin. Çünki Allaha ən yaxın bəndələr bu şəhidlərimizdir ki, Allaha yaxın olublar. Yəni o uca zirvəki şəhidlər də vardır. Heç bir insanda yoxdur. Bizlər şayad bir adlı, bir adi demək ölümlə 5 ay, 6 ay sonra yaddan çıxaq, yəni öləndən sonra. Amma şəhidlərimiz hər zaman zirvələrdədirlər, hər zaman yəni anım günləri keçir. Biz indi bu günlər 92-ci şəhidlərin anım günlərini keçir. Yəni. Mən yenə vurgulayam, şəhidlər ölməz, vətən bölünməz. Çox sağ olun, təşəkkür edirəm. Mənim xəyallarım var. Öz dünyam vardı, benim sevdiğim vardı, benim sevgilim vardı. Ana, ben şehit oldum, yerim güzeldi. Peki ağlama canım, canım sevgilim, bağışla beni, seni tek koydum vatan.
vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru.